ya. İlham Əliyev deyib ki, Harman işine bakın. Niye bakmıyorsun? Gel, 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 gel. Paytaxtın Zığ qəsəbəsinin sakinleri evlərinin qəzalı vəziyyətdə olmasına narahatdırlar. Nazirlər Kabinetinin önünə toplaşan sakinlər qəbul otağından narazı çıxıblar. Polis onları gəldikləri avtobusa mindirib, jurnalistlərlə Nərmanov heykəl adına nərazi yola salıb. Sakinlər deyir ki, Suraxan rayon icra hakimiyyətindən onlara deyilib ki, aksiya etsinlər, bəlkə səsləri eşidilər. İcra hakimiyyətində kirayı köçürtmək üçün adam başına 2000 pul istəyirlər. Yəni 2000 pul verəcəksə, aylıq sizi kirayı köçürtəcəklər. Ayda 250 manat pul verəcəklər ki, qəzalı evdən müvəqqəti çıxasan. Ona da ki, 2000 pul var, hamısı kasıb adamlardır. İmkanı olsa da başqa yerdə ev alıb çıxardı. Yəni baxmırlar, Nazirlər Kabinetinə gəlmişik, avtobusa düşməyə qoymurlar. Polislər tökdülər ki, elə biz bir-birini apartatmağa gəlmişik. Polislər tökdülər ki, buradan bizi uzaqlaşdırdılar, uzaqlaşdırdılar da. Yəni ki, gözləyirlər ki, biz bizdən müqavimət göstərək ki, bizə hücum çəksinlər. Bu vəziyyətdədir vəziyyətimiz. Dərdimizi hara icra hakimiyyətinə gedirik, atın Nazirlər Kabinetinin üstünə, prezident aparatı üstünə atır. Deyir, oradan bizə ərzəyinə müraciət eləməlidir ki, sakinləri köçürdür. Dərdimizə baxan yoxdur. Hamı bir-birinin üstünə atır. Mirzoyevə sevir. 72 ki, pandemiyadır. Məhdudiyyət vəziyyətdə sayda bizi qəbul eləyir. Necə olur ki, Sərdar Ortaz gəlir, konsert verə bilir, onda pandemiya deyir. Amma ki, belə vaxtda pandemiyadır. İşimizə baxmırlar. Biz Mehriban xanımdan, İlham Əliyev, prezidentimizdən xahiş edirik ki, bizim işimizə baxsınlar. Nə deyim mən? Sizi niyə bura gətirdilər? Biz bura gəldik ki, biz onları biz dərdimizi deyə, bizi yaxın qoymurlar. Polislər gətirdi. Polis, hə, mümkündür. Polislər yığdı gətirdi. Gördük ki, bizi uzaqlaşdırdılar burada. Bizə. Yox, biz dərdimizi kimə deməliyik? Prezidentimiz var, qərar verir. Bu dərdimizi kimə deməliyik? Ora gedirik, ora, orada deyirlər, ora gedir. İcra deyir, gedir naziri, naziri deyir icraya. Problemimiz nədir? Evimiz uçur dağılır başımıza. Niyə uçur? Uçur, sürüşmə zonasıdır da. Günü gündən qəzalıdır, çatlayır. Günü gündən daşlar qopur, lomba lomba düşür yerə. Mən bildiyim qədər axı bir neçə mərhələ köçürdüblər, yox? İki mərhələ köçürdüblər. Bu üçüncüdür. Yox, bizə rüsum da ödətdiriblər. Bizim pulumuz göydən düşüb, yerdən yığırıq pulu ki. Niyə ödətdirmirsən ki, bizə gəlib indi bir çarə qılmırsan? Nəyə bağlı rüsum? Bu sürüşməyə görə də. Fövqəladə Hallar Nazirliyinə rüsum ödəmişik 177 manat ki, oranın əməkdaşları, bu təhlükəsizliyə baxan əməkdaşlar gəlib baxsın ki, bu ev həqiqətən də sürüşür, qəzalı vəziyyətdir ya yox. Bunlara ödəmişik, gəlib baxıblar, təsdiqləyiblər ki, bura sürüşmə zonasıdır, hər hal-hazırda aktivdir. Burada bir hər hansı bir qəza baş versə, bir yaralanan ölən olsa, cavabdehliyi fövqəladə daşımır. İcra hakimiyyəti daşıyacaq. Orada gedirik. Orada deyir ki, qardaş, haçan evə başıma uçar evin, onda da biz çarə taparıq, bir şey fikirləşərik. Yəni belədir vəziyyət. Mən dedim də fövqəladəyə, dedim mənə sənin şikayətin var telefonda, dedim hə, ged onda icraya dedim. Götürdü qulağıma ad boyu verdi. İcra hakimiyyətinin başçısından görüşə bilirsiniz? Görüşə bilmirik. İcazə vermirlər. Ancaq Mavin çıxır, bizi yola verir. Deyir ki, Nazirlər Kabinetinə gedin bu kütləvi şəkildə. Orada aksiya keçirdin ki, oradan görsünlər. Bunu sizə icra hakimiyyətinin Mavini deyir. Bəli, bəli. Rəşad müəllim, Rəşad müəllim. Heç icra hakimiyyətinin başçısı özü görsənmir gözə. Bilmirik, var, yoxdur. Mavin deyir, gedin aksiya eləyin. Mavin deyir ki, gedin bu qədər bura yığılışmaqdansa, gedin icra hakimiyyətinin Nazirlər Kabinetində aksiya keçirdin. Prezident aparatına gedin aksiya keçirdin ki, bizə pul ayrılsın, sizi köçürdək. İcra hakimiyyəti bax belə deyir. Aksiya eləyəndə pul köçürdülər. Güya ki, yayılacaq şəhər adam çoxdur, dağılır evləri ki, hökumət bulaq pul köçürür. Güya onların deməyindən belə çıxır ki, fövqə icra hakimiyyətinə inanmırlar Nazirlər Kabineti ki, belə bir vəziyyət var. Bəli, bəli. Xamba, siz oldunuz ərazi orada. Nə dedilər sizə Nazirlər Kabinetində? Nazirlər Kabinetində oldum, girdim. Dedi ki, dokumentlər düzgün bizə gəlinməyibdir. İcradan düzgün dokumentlər bizə gəlinməyibdir. Amma hamısı yalandır. Yalandır. Necə gəlməyibdirsə, niyə fövqəladəyə düz gəlibdirsə, fövqəladə gəlib çəkibdirsə, niyə bunlar belə deyir, bunlara düz gəlməyibdir? Yalandır dedi. Hatta bizi başlarından elədilər. Bizi başlarından eləyirlər. Yaxın. Baxmırlar, yaxın qoymurlar. Qapının ağzından bir kəlmə zorla bir sözü 10 dəfə təkrar eləyə-eləyə bizi çatdı çölə. Yalandır. Onlara polis yığdı. İcazə ver bir də kəlmə söz deyim. Dedi. Bax, icra hakimiyyətindən verilən bura gələn naziriyə gələn məktubların nömrəsidir. Həmin bu sənədlərin nömrəsi. Bu 55
T-097. Bəs indi nə oldu? Bura deyirlər ki, bu sənədlər bura gəlməyib. İcradan da bax bu nömrəni veriblər ki, məktubların nömrəsi budur. Bura gələn məktubların nömrəsi budur. Ancaq indi burada deyirlər ki, o məktublar bura gəlməyib. Verdi bizə nömrəni, gedir. Ya bir dəfəlik desinlər ki, gəlməyib, ya da desinlər ki, gəlib, gedin, qədər gözləyib. O məktubun nömrəsidir.